오. Pero y ahí no gastamos, ¿sabes? Porque no es cero, o sea, Alcoholic Simulator oynuyoruz, dostlar, yani pivə içmə simulator oynuyoruz, bu gün dərslərə dostlar. İndi başlayaq pivəmizi içməyə. Pivən belə tutmursan. Hə, tutduq pivən. Lənət pis tutmuşuq. What? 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 What the fuck? Uje mən istəndirdiz gəmirəm, mən uje istəndirdim, mən uje mən niyə pivə içəmirəm, mən istəndirdiz uje. Oye, əlimə bax. Yəni, əlimin sizlərə görə eləyəcəm. Sizlərə maraqlı bir şeylə eləyəcəm, amma deyəm, belə əlinə eləmək olmaz bu. Enter-ə basaq, təzədən başlayaq. Hə, indi baxın. İndi baxın. Bunu belə, bunu da belə. Oye. Oo. Belə bir simulatorda eləmək olar, sizlərə deyim dostlar. Aha, götürdük. Gəl, biraz qabağı. Belə elə. Yox, biraz arxaya. Ay. Yox. Tök. Oye, oye elədik. İçirik 1337-dən qalma pivələrimizdən içək dostlar və biraz keyflənək. O, full doldurduq. Dərimi düzəldim Diyan. Diyan, sənə götürüm atım burdan. Bunu ətər götürək. Nəsə, sənə götürməyək. Belə əlimi düzəld. Yox, yox. Yox, ona zorla eləmişəm. Və arxaya elə biraz. Əla. Yox, yox, yox. Yox, nə olar? Nə olar, yox. Nə olar, yox. Oye. Oh, götürdük. İç. İç, keflən, iç. Şükür Allah. Zıqqımlan, amıq, zıqqımlan. Şükür Allah, isti bir dənsin. İndi qabağa get. Oye, qabağa get. Qabağa get. Ah, onu da götür. Səni də götürəcəm, səni də içmək istəyirəm, mən alkohol, mən piyansıq olacam, bombuş olacam. Şey, futbola baxırıq, futbolda uduzmuşuq, hissləmiş, indi gev nə qədər pivə almışıq, indi pivə içərək şey eləyəcəyik. İsimizi tökəcəyik, gev son şey dağılacaq, televizor dağılacaq, əla. Yox, gəlmə, sən rədd ol, sən rədd ol. Sən atıram qırağa, deyən. Hə, götür bunu, yox. Sən düzəl, əlim düzəlsin, əlim də özürlü deyə belə qəribə görməmişəm. Belə götür. Ay bilin, biraz qabaca. Hə, götür. Bat, biraz qaba. Əla, belə götürən, pivə belə götürən ilk insanım deyəsən. Bat, yox pivə gəl bura. Oye. Bu arada dostlar, pivə içməyin, pivə zərərlidir, sizin sağlığınıza ziyandır dostlar. Yəni, burdan da mesajımı göndərim. Yəni, pivə içməyin sizə dediyim kimi, pivə zərərli bir şeydir, zərərli bir içəcəkdir və bunu içməyin sizə deyirəm dostlar. Alkohol var, bəzi yaxşı şeylər də var, amma bəzi pis şeylər də var. Mən içmişəm, düzünü desəm. Yəni, səmimi olsa, indi deməyin, aha, içibdir, eqosunu göstərir. Səmimi olaraq deyirəm sizlərə, dostlar, yəni, pivə zad içməyin, pivə pis şeydir. Yəni, pis içəcəkdir, sizə deyirəm. Bu arada, dostlar, şey, video kartamı verəcəm ustaya düzəltsin və təzdən Minecraft videoları zadı çəkəcəm sizlərə dediyim kimi. Video kartam yanmışdı, ona görə bəzi şey, videolar çəkəmirdim, amma indi video kartam düzəlsin, Minecraftda zada başlayacam. Ayda! Nərərək! Düzələ! Oyunda oynamaq nəsət imiş. Bu,
pivalarımı düzeltdirmeyin. O, ucistanım. Piva, stakan. Ooo. Əlim, oye, deyan. Oye. Ra, mahnı qoşum bir dənə. Du, du hast. Du hast, mönch. Du hast mi fa. Nəsə, Enter basaq təzən eləyək. Uca stəkanımız düşdü yerə və poxu çıxdı. Niyə belə bundan içmirik? Mən 33 içsin də belə. 33 bu arada şeydir. Pivənin markasıdır. Aha, götür bura belə elə. Yox! Azdım! Gəlin bura! Karı nərdəsin? Arba dardasan! Oye! Oye! Əlimə bax! Əlimə bax! Əlimə bax! Oye! Azmışam arva danı, arva danı. Oy bilin, əlimə nə oldu? Əlimi pis hiss edirəm. Belə arxaya ver bunu biraz. Gəl bura. Gəl bura, sənin amına qoydum, gəl. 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 Ayda. Gəl. Ver qabağa. Ver dala, hələ mala doysam bala. Anan. Hə, so iç. Doldur, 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 doldur. Elə bir şey sənə doldurmursan. Hə. Şadi içinə ne içirik? What? Hə, iç. Qoy indi stola. Nərənəy. Niyə belə qoydun? Bu nətər düzəldək biz. Belə elə əlbə. Qaba ver. Oyunun buqlarına bax, yə. Öcə bezdirdiz yə. Əlimi yenə buqa girdi. Bir dəfə də oynayaq düzəməlli bu oyunu. Gəl bura, qabağı get, bunu götür, əla. Oyunun prosu oldu, mən bunu eləyə. Şöyə beynim çönləcək bu oyun. Rage atıb çıxacam. Əla, qabağı belə yenə düşdü. Bülə, gəl bunu götür. Aha, ver qabağa. Bugün sizə deymiş dostlar, intro template elədi mənə bir dostum, ona burdan çox təşəkkür edirəm. Nərənəy. Dedim kimi mənə intro template elədi, ona çox təşəkkür edirəm. Türkdür, onun kanalında yadımdan çıxmasa qoyacam sizlərə, abunə olun. Rokiya boydu kanalı dostlar. Ona da abunə olaraq sevinirəm, mənə intro template elədi. 100 nəfərə dedim, o 100 nə qədər adama dedim, heç bir mənə eləmə, bir də onu elədi. Ona çox təşəkkür edirəm. Deyirlər çox çətin işdir, bilirəm çətin işdir, amma yenə də 1-2 nəfər o qədər yaxın dostlarımdan bəzilərinə soruşdum. Ona eləmədi, amma türk gəldi mənim üçün elədi. Çox təşəkkür edirəm o türkədə. Adı Yusufdur. Yusif, təşəkkür edirəm Yusuf, Yusif deyək bizim dildə. Əla, tök, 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 tök. Ay, bilə, ara tök səni. Mən də özürlüyəm, özürlüyəm mən. Mən nə özürlüyəm, hə? Mən nə özürlüyəm, əlimi yiyəcəm indi. Mən nə özürlüyəm. Axırıncı dəfə də eləyəm dostlar, bugün ilə videonun sonuna gələk. Bunu belə eləyək, əla, əla, götür bunu, əla. Gəl, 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 qabağa, gəl. Dəli olacam. Götür bunu, so. Ucə mənə beynimlə oynadıcaq, olmaz. What? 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 Bıraq ya onu. What the fuck? Axırıncı dəfə deyiləməyə çalışacam, alınması özümü öldürəcəm. Əla, götür bunu. Gəl arxıya. Ver qabağa. Belə tök. Arxıya ver. Belə elə. Götür arxıya ver. Arxıya ver biraz. İndi tök. Tök, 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 tök. Əla, əla, işə, işə. İşə deyil. İndi götürürük bunu. Deyən. Ay, bləy. Hayvan gibi şey yapıyorsunuz yav. Hayvan gibi şey yapıyorsunuz. Nəsə.
Bugün de videonun sonuna geldi dostlar. Videoyu beğendiyseniz like olmayı unutmayın. Yattan çıkanmaya kanal yeni geldiyse abone olarak bütün videolarımı takip edebilirsiniz. Bugün ilk videomuz olan intro template'ime baksanız çok sevinirim. Aslında iki tane video atmayacaktım. Ama yani günde iki tane video atmıyorum. Prosta ona da baksanız siz mene sevinirsiniz. Yani bazı videoydu. Yani o, üstüne de onun videosu yaxşı olur dedim. Neyse bugün de videonun sonuna geldi. Tezde videolar görüşmek üzere. Hamza çok seviyorum. Bye bye.